Paytaxtda qonşu əlini elə bunun üçün qonşusunun qanına bulayıb. Soyuq silahla törədilən növbəti qətl kafedə yaşanıb. Bu dəfə də gəncin həyatına son qoyublar. Bakıda qətl törədilib. Hadisə Xətai rayonu Niyapıl küçəsi 24 ünvanında məcburi köçkünlərin məskunlaşdığı yataxana binasında baş verib. Cəbrayıl rayonundan olan məcburi köçkün 57 yaşlı Səxavət Mehdiyev qonşusu Ağdam rayonundan olan məcburi köçkün 46 yaşlı Müşfiq Şükürovu şişlə öldürüb. Belə ki, yuxarı mərtəbədə yaşayan Müşfiq Şükürovun televizor və magnitofona yüksək səs verməsi qonşular arasında mübahisəyə səbəb olub. Alt mərtəbədə yaşayan Səxavət Mehdiyev çıxış yolunu qonşusunun işığını kəsməkdə görüb. Bundan sonra mübahisə daha da qızışıb. Qarşı tərəfin söyüş söyməsi isə son hədd olub. Səxavət Mehdiyev kebab çəkilən şişi qonşusunun bədəninə soxaraq onu öldürüb. Hadisəni törədən şəxs saxlanılıb. Şamaxı rayon sakini 25 yaşlı Ceyhun Qurbanovla şəxsiyyəti hələlik məlum olmayan şəxs və ya şəxslər arasında dava düşüb. Bu zaman Ceyhun Qurbanov naməlum şəxslər tərəfindən bıçaqlanıb. Yaralı təcili tibbi yardım stansiyasına çatdırılsa da orada ölüb. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.